Vətəndaş əsasən nəzərə çatdıraq ki, bu çəki Olimpiya çəkinə daxildir. Yəni burada sənaye finala çıxmanın Olimpiya oyunlarında lisenziya qazanmış olur. Bəli, Sənan Süleymanov təsnifatda Finlandiyalı rəqibini 5-1 hesabı ilə üstələdi. Növbəti mərhələdə Süleymanov Amerika Birləşmiş Ştatları təmsilçisini mübarizədən kənarlaşdırdı və 8-1 final mərhələsində o Moldovalı Aleksandr Qutunu məğlub etdi. 4-1 finalda isə Qazaxıstan təmsilçisi Demir Jadrayevi 5-1 hesabı ilə məğlub edərək yarım finala yüksəldi. Və onun rəqibi Ermənistan təmsilçisi Malxas Amoyan. Bəli, Sənan Süleymanovun həm medal qazanmaq dünya çempionatında, həm də olimpiya oyunlarına lisenziya qazanmaq yığma komandamızın aktivinə 77 kg çəki dərəcəsində hər halda yarım finala yüksəlməklə bu şansları bir qədər də yüksəldib. 2021-ci ildə 77 kg çəki dərəcəsində Oslo'da Sənan Süleymanov gümüş medal qazanıb. 2020-ci ildə Roma'da İtaliyanın paytaxtında Avropa çempionatında qızıl medal 2021 və 2022-ci illər müvafiq olaraq Varşava və Budapeştdə təşkil olunan Avropa çempionatlarında bürünç medal qazanır. İslam Həmrəli oyunlarının gümüş mükafatçısı və bu il Budapeştdə keçirilən Grand Prix yarışının qalibi Sənan Süleymanov. Onun rəqibi Malxas Amoyan 2021-ci ildə dünya çempion olub, ötən il birinci mükafatçısı Belqradda keçirilən dünya birinciliyində və iki dəfə də Avropa çempion olub, fərdi dünya kubokunda da gümüş medalçıdır. Görüş başlayır, güləşçimizə uğurlar. Yəni siz qeyd eləsiniz, nəticələrə fikir verin də, görür ki, hər iki idmansı həqiqətdə güclü idmansılardır və burada da yəqin ki, güclü rəqabət olacaq. İdmasımıza uğurlar arzuluyuruq. İnanar ki, qalib gələn tərəf biz olacaq. Bəli, əvvəlki nüfuzlu yarışlarda Sənan Süleymanov üçün zədə imkan vermirdi. Tam gücü ilə mübarizə aparmağa, hətta Bakıdakı Dünya Kubokunda da zədəli çıxış edirdi. Buna baxmayaraq, komandamıza çox vacib qələbələr qazandıra bilmişdi. Çox əzimkar, peşəkar bir İdmançıdır Sənan Süleymanov. Hatta bəzi görüşlərə zədəli olaraq çıxsa da qalib gəlməyi bacarmışdı. İlk dəqiqə yekunlaşır. 77 kg çəki dərəcəsində yarım final qarşılaşması. Sihalçasında isə Akjol Mahmudov və Qırğızistan və Kusaka Yaponiya təmsilçiləri qarşılaşır. İndi Süleymanova bir xal verilir və parterdə indi fənd işlətməlidir güləşçimiz. Bəli, bu şansdan Sənan maksimum istifadə etməlidir. Bu cür görüşlərdə bəli, belə imkanlar tez-tez düşmür hələ fənd işlətmək üçün. Aparır, aparır. Alınmadı. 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 Son anda vəziyyətdən çıxa bildi rəqib. Demək olar ki, həmin anda işin 70%-ni görə bilmişdir Süleymanov. Eybi yox, indi fəal mübarizəni davam etdirməlidir Sənan. Yəni, ruhdan düşmək olmaz. Sona qədər mübarizə aparmaq lazımdır. Action.
Təbii ki, hissənin sonlarında hər iki güləşçi artıq fasiləni belə deyək gözləyirlər. Hakim düzdür, xəbərdarlıq edir hər iki güləşçiyə, hələ vaxtda var deyil, fəal güləşi davam etdirməlisiniz. Məhəd Haşimlərdə həmişə səminələrə deyirlər ki, bu vəziyyətdə özləri də bilər ki, güləşdə güləşməsən, heç kim risk eləməyəcək, ancaq sənin borcunu versə, borcunu ki, deməlisən. Aktiv güləşləri, aktiv güləşə zəl verəməlisən. Bunlar aktiv güləşə... Bəli, son saniyə qədər bunu etmək lazımdır, çağırmaq lazımdır güləşçiləri. Bəli, fasilə... İndi bayaq qeyd elədiyimiz vəziyyətdir. İndi sənan ikinci sədə görüşü tam artırmalıdır ki, onu xəbərdar verməsin. Onu xəbərdar versə, hesab olacaq, demək, bir-bir. Burada elə belə, ola bilər ki, belə görüşlərdə. O sonuncu xal prinsipi... Əhəllədici olur. Ona görə əhsən, yüz istəyirəm, sənən görüşü artırmalıdır. Çalışıb ikinci xəbərdən rəqbə verdə bilsə, qələb əl olardı. Bəli, bu mərhələdə təbii ki, görüşlər çox çətin, ağır olur. Ən güclülər müvafiq çəki dərəcələrində onların rəqabəti nəzərə alsaq ki, olimpiya çəkisi deyə 77 kilogram. Tamamilə düz gedirik. Bəli, burada fənd işlətdi, fənd işlədir burada. Bravo, bravo Sena. Artıq demək olar ki, vəziyyəti bir xeyli düzəltdi. Çox gözəl əksifət işlətdi. Belə güləşlə, rəqib onun belinə girmişdi, üstünə gəlir, pazar eləmək istəyəndi. Orada çox gözəl sinəzən atma fəndə işlətdi. Bəli, orada dayandı. Özü də çətin vəziyyətə düşə bilərdi, amma məharətlə əksifəndə işlətdi. Malxasa Moyana və 4 xallıq bir fənd 5-0. Artıq bundan sonra... İndi güləşi bu cür davam etmək lazım. Bu cür, bəli, bu cür fəal... Rəqibə şans vermək olmaz ki, o nəsə istifadə eləsin, nəsə sənə ucum eləsin. Özünü ucum elə. Ən yaxşı müdafiə ucumdur. Və belə olan halda da rəqib səhifə yol verəcək artıq kör təbii, özünü itirmiş şəkildə hücumlar səhflər deməkdir. Haşimlərə götür, qoy güləşi xəbərdar vermək istəyirlər. Çünki həqiqə mədə o pasivdir. Bu cür davam eləsə, ona ikinci xəbərdar ona verəcəklər. Artıq psixoloji üstünlükdə tam olaraq güləşçimizdədir. Çox gərgin, həyəcanlı. Baxmaq ki, hesab 5-0-dan amma da oradan da... Biz ondan sonra həyəcanlamışıq, narsız. Bəli, çox ağır bir görüşdür. Biraz beyni arxada saxlamalıdır ki, o fəndi icra eləmək istəyir. Belə girmək fəndi icra eləmək istəyir. Artıq başqa yol da yoxdur, çünki... Sənan özü də çox gözəl hiss elədi ki... Düz təhkət var, düzdür, davam eləmək lazımdır. Ardıcılı ikinci dəfə belinə girməyə çalışdı və burada Sənan artıq hiss elədi rəqib hansı gücdə bu fəndə cəhd edir. Alınmırsa, o zaman Sənan daha üstün olur. İndi burada ehtiyatda olmalıdır. Bəli, tamam, ehtiyatda olmalıdır. Ehtiyatda olmalıdır. Yenə dediyim ki, özün uzun eləməlisən. Bəli, durur, mümkən verirsən, rəqib işləyib. Son dəqiqədir, son dəqiqədir. Necə davam elə axıra kimi. Bəlkə də kariyerasının görüşüdür bu görüş. Bu ana qədər Sənan Süleymanov üçün. Mən inansın, məşqlərdən çox həyəcan keçirəm bu dəqiqə. 30 saniyə artıq, görüşün belini qırmısan Sənan, döz. Rəqibin də belini qırdığın görüşün də. Bir səhifə belə yol vermədi güləşçimiz və bunu xüsusilə qeyd etməliyik. Son saniyələr. Son saniyələr. Bəli, artıq rəqib məqlubiyyətlə barışdı. Təslim oldu. Ağ bayraq qaldırdı Amoyan Süleymanov qarşısında. Əhsən, əhsən sənə. Bravo. Bravo Sənan. Olimpiya lisensiyası gəldi.
Və növbəti, üçüncü çəkidə final gəlir. Klassiklərimiz möhtəşəm çıxış edir həqiqətən Belqradda. Bravo Sənan. Çox düzgün görüşü, taktiki cəhətdən çox düzgün qurdu görüşü. Fikirmədim ki, ikinci hissədə əlbəttə başıba küləksə buna xəbər verir partiya 30 azərlər. Onu da bilməyəlməz görüşün taliyiniz olacaq. Başdan ki, necə görüşü öz üslubunda apardı. Halal olsun. Halal olsun. Və bir vəziyyət yarandı ki, əsfətdə rəqibi tutdu. Onu da görüşün çox gözəl işlətdi o fəndə həqiqətən, özünü itirmədi. Halbuki, onu da görüşün taliyini həll elədi. Əslində, Amoyan da yaxşı girmişdi belinə, amma Sənan Süleymanov çox məharətlə əksfənd işlətdi. Bunun özü böyük bir işdi. Burada alınmamışdı. Əslində aparırdı rəqibini son anda. Burada da yaxşı cəhz çıxıracaqdan. Bələ əksfəndə də düşə bilərdi Sənan. Kesin olan fənd göstərir. Bu isə möhtəşəm fənd, möhtəşəm əksfənd. Bu da bizim yığma komandanı gəzməkçi Kamran Məmmədov.